Tanınmış aktrisa Zülfiyə Qurbanova Sumqayıtda Bakıya sərnişin daşıyan mikroavtobus sürücüsündən 102-yə şikayət etməyə hazırlaşır. Musavat.com xəbər verir ki, o bu haqda sosial media hesabında paylaşım edib. Bilənlər bilir ki, mən Sumqayıt şəhərində yaşayıram. Artıq 22 ildən çoxdur. Hər gün Sumqayıt-Bakı yolunu gedib gəlirəm. Hər gün evin yaxınlığındakı dayanacaqdan mikroavtobuslara minib işə gedirəm. Bu gün də o günlərdən biri idi. Mikroavtobusun biri gəldi və düz yanımda saxladı. Mindim. Avtobusun üstündə 20 yanvar yazılmışdı. Bu o deməkdir ki, 20 yanvara sərnişin daşıyır. Yol getdikcə gördüm ki, sürücü musiqiyə ən yuxarı həddə qədər səs verib. Avtobusda oturan qızlar və oğlanlar ona qoşulub mədəniyyətsizcəsinə oxuyurlar. Oxumurlar, böyürürlər. Sənin şəxsi sərhədlərin mənim rahatlığımı pozduğu yerdə bitir. Qulağımda qulaqcıq Bakıya çatana qədər dözməyə çalışdım, amma dözləsi deyildi. Bu arada deyim ki, maşında oturan sərnişinlər Sumqayıt şəhərində və Saray qəsəbəsində yaşayan tələbələr idi. Bir neçə nəfər mənim kimi yeri boş qalmasın deyə yığdıqları idi. Dözmədim, iradımı bildirdim. Elədiyinin düzgün olmadığını, bizi düşürəndən sonra nə istəyirsə onu etsinlər deyə etiraz etdim. Qeyd edim ki, sürücü yanındakı qızlarla danışır, söhbətə başı qarışaraq dəfələrlə maşını təhlükəli sürürdü. Ona irad bildirəndə sürücü, maşın mənimdir, nə istəyirəm edərəm. Siz mənim maşınıma minmisiniz, dedi. Mən ona sizin şəxsi maşınınız o zaman olur ki, onu ictimai nəqliyyat kimi istifadə etmirsiniz, deyə cavab verdim. O mənə, mən maşında tələbələri daşıyıram, siz özünüz mindiniz, dedi. Halbuki yalan deyir, dayanacaqda saxlayıb adam yığdı. O yığılan adamlardan biri də mən idim. Əgər yalnız tələbələrdən ibarət sərnişin yığırdısa, maşının üzərinə servis və ya sifariş yazmalı idi və ya 20 yanvar sözünü götürməli idi. Mənə dedi ki, hara istəyirsinizsə, şikayət edə bilərsiniz. Əcəb edirəm, keyfim bilər. İstəsəm sizi mənə irad bildirəndə maşından düşürərəm. Tələbə adını daşıyanlar hər gün gedib gəldikləri sürücülərini mədəniyyətsizcəsinə müdafiə etdilər. Bu məsələ ilə bağlı Nəqliyyat Agentliyinə və 102-yə şikayət edəcəm. Maşına hansı səviyyədə sürdüyü ilə bağlı məndə video görüntü var. Görüntüyə sürücünün əlaqə nömrəsi də düşüb. Artıq sürücünü mədəniyyətdən kənar həmin tələbələr gəlib müdafiə edərlər.